Nəsimi rayon polis idarəsinin əməkdaşı tərəfindən Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalı Rəhimova Gülnarə Akif qızına qarşı Xətai rayon məhkəməsində Cinayət Məcəlləsinin 147 və 148-ci maddələri ilə xüsusi ittiham qaydasında şikayət edilməsi nəticəsində keçirilən məhkəmə prosesləri sona çatıb. Belə ki, iyulun 20-sində Nazirlər Kabinetinin binası qarşısında sərhədləri açın tələbi ilə keçirilən aksiyada Rəhimova saxlanılıb. Onun sözlərinə görə onunla birlikdə 41-ci polis bölməsinə aparılan Əziz Məmiyevin orada döyülməsinə şahid olub. Bütün bunlar barədə öz səhifəsində yazıb və sözü gedən şəxsin fotosunu paylaşıb. Yekun məhkəmə prosesində Gülnarə Rəhimovanın 460 saat islah işlərinə cəlb olunması haqqında qərar qəbul edilib. Bu barədə açıqlamanı Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli verib. Təfərrüatlar video reportajda. Bir neçə həftə davam edən məhkəmə prosesi bugün başa çatdı. Gülnarə xanımla bağlı hökm elan olundu. Gülnarə xanım heç bir şey etmədiyi halda sadəcə şahidi olduğu bir əməl haqda sosial şəbəkələrdə yazdığına görə təqsirli bilindi təəssüf ki və 460 saatlıq islah işlərinə cəlb olunmaq haqqında qərar verildi. Mən başa düşürəm ki, Azərbaycan cəmiyyəti son illərdə o qədər absurd və qəddar qərarlar görüb ki, yəqin ki, müəyyən adamlar hətta mümkün sayırlar ki, heç bir günah olmasa da Gülnarə xanım da azadlıqdan məhrum edilə bilər və ona görə də yəqin ki, bu qərarı müsbət qarşılayırlar ki, heç olmasa azadlıqdan məhrum edilməli. Bəli, Azərbaycan reallığı budur ki, heç bir cinayət törətməyən adamın azadlıqdan məhrum edilməməsinə, amma haqsız yerə, islah işlərinə cəlb olunmasına biz məcburən sevinməli oluruz. Bu, Azərbaycanda yaranmış repressiv hakimiyyətin mahiyyətindən irəli gəlir. Amma əslində isə biz məsuliyyətli vətəndaşlar olaraq düşünməliyik. Nəyə görə Gülnarə xanım şahidi olduğu bir əməl haqda, konkret olaraq Əziz Məmiyevin polis nəfəri tərəfindən döyülməsi haqqında sosial şəbəkələrdə yazdığına görə bu qədər sərt şəkildə cəzalandırılmalıdır. Nəyə görə? Ölkənin hüquq mühafizə orqanlarını görməyə iş mi yoxdur? Baxın, bu gün çox ağır günlərdən biridir. Savaş başa çatandan sonra artıq Azərbaycanda 40-cı Qarabağ qazisi intihar edir. Nəyə görə bu qədər qəhrəmanımızın ölüm həddinə çatdırılmasını hüquq mühafizə orqanları araşdırmır? İşləri yoxdursa bununla məşğul olsunlar. Sosial şəbəkələrdə belə məsələlər axtarıb tapmaqdansa, bütövlükdə demək olar ki, hüquq mühafizə orqanları səfərbər olunub sosial şəbəkələri izləməyə, müxalifətçilər nə dedilər, nə yazdılar, Gülnarə xanım nəyə görə cəzalandırılır? Xalq cəbhəsi fəalıdır, bütün aksiyalarda iştirak eləyib, həmin 20 iyul quru sərhədləri açılsın aksiyasında da fəal iştirak eləyib. Az yaxşılı övladı olmasaydı daha da sərt qərar verərdilər. İndi o hökmdə elan olunmasa, amma biz başa düşürük ki, əsasən bu nəzərə alınır. Amma nəyə görə belə olub malı? Bu ölkədə təsəvvür eləyin, milyardlarla xalq malı talan edilir. Onu araşdıran yoxdur. Rəsmən elan edirlər ki, ölkənin ümumi daxili məhsulunun 15%-ə qədəri ilbəil offşorlara daşınır. Bunu araşdıran yoxdur. İşkəncə ilə adam öldürülür, araşdırılmır. 17-ci ildən bəri tərtər qurbanları, hansılar ki, o adamlar ki, işkəncə ilə öldürülüblər, həmin o adamlarla bağlı araşdırma hələ də öz hüquqi qiymətini ala bilmir. Nəyə görə ala bilmir? Nəyə görə? Aha, deməli, biz bax yolu açıq saxlamışıq. İmkanınız varsa kameralarınızı fırladın, göstərin ki, göstərin ki, bax yol açıq. Yol açıq. Görürsünüz, yol açıq. Sadəcə indi biz Azərbaycan Konstitusiyasına uyğun olaraq baş verənlərə münasibət bildiririk. Amma bu münasibət kimlərisə narahat edir. İstəyirlər ki, bu ölkədə hamı sussun. Hamı danışmasın. Hamıya senzura qoysun. Məqsəd bundan ibarət. Gülnarə xanım da ona görə cəzalandırırlar. Başqalarını da ona görə cəzalandırırlar. Ona görə bu işdə də məhz polis nəfərinin şikayət edilməsi məsləhət görülmüşdü ki, polislə xalqın arasında qarşı durma yaradılsın. Yoldan keçən də yoxdur, yolda açıqdır. Amma buna baxmayaraq, indi mən əsas fikrimi onsuz çatdırım, sizə də xoşdur ki, tez qutarım, fikrimi çatdırım. Deməli, mani olmuyor. Mən onu vurgulamaq istəyirəm ki, ölkənin hüquq mühafizə orqanları vətəndaşların susturulmasına cəlb olunmamalıdır. Danışmayan insanlar günün birində partlayırlar, o yaxşıdır mı?
yakışır ki insanlar danışsınlar, müzakere etsinler, etirazlarını bildirsinler, baş verenlere münasibet bildirsinler. Ona göre de hesap edirəm ki, Azerbaycan hakimiyyeti repressiv metodlardan imtina eləməlidir, Azerbaycan vətəndaşlarının konstitusiyon hüquqları tapdalanmamalıdır ve polis siyasete karışmamalıdır. Sağ olun. İcra eləməyəcəm. Belə olan halda məsuliyyət. İcra eləməyəcəm. Öz fikirlərim var. Necə, hansı yolla icra eləyəcəm? Hökümdən bəli, şikayət.